Bildiyimiz kimi iyunun 12-sində Ermənistan Ağdam rayonu üzrə 97 min tank və piyadə əleyhinə minanı özündə əks etdirən xəritələri Azərbaycan tərəfinə təqdim edib. Ağdamdan gələn görüntülər isə hər kəsi dəhşətə gətirib. Belə ki, mina təmizləmə zamanı ərazidə addımba addım düşmən tərəfindən bastırılmış minalar aşkarlanıb. Qeyd edək ki, minanı özündə əks etdirən xəritələrin müqabilində 15 nəfər erməni Azərbaycan-Gürcüstan sərhəddində Gürcüstan nümayəndələrinin iştirakı ilə Ermənistana təhvil verilib.